Salam dostlar, mən İlkin İbrahimov. Bugün sizlərlə birlikdə green screen haqqında danışacağıq. Green screen nədir deyirsinizsə, bununla danışacağıq. Green screen nə işə yarayır, nədir, harada istifadə olunur, necə istifadə olunur, nə işə yarayır və s. kimi sualların cavablarına bugün baxacaq. Videomuza keçməmişdən əvvəl videoma like edin və kanalıma abunə olmağı dəstəkləməyi unutmasanız sevinirəm və açıqlama hissəsindəki mənim Instagramla yanaşı digər sosial media hesablarının linkləri var, orada məni takip etməyi unutmasanız sevinirəm, deyirəm və videomuza keçək. Bugünkü videomuzda dediyim kimi green screen haqqında danışacaq. Green screen nədir? İlk öncə bunu deyim. Green screen filmlərdə və filmlərdə, ən çox filmlərdə, kliplərdə, yazılarda istifadə olunur. Mən deyəməyəcəm, daha doğrusu bir dənə video yükləmişim internetdən, buna baxaq. Baxaq burdan. Məsələn, gördüyünüz kimi bu formadadır, green screen-dir. Green screen-dən sonra bu formada olur. A good day to die hard. Məsəl üçün, gördüyünüz kimi körfəzdir. Körfəzi tamam sildi, belə qala elədim. Gördüyünüz kimi sifətində yaşıl nöqtələr var, meymun. Yəni bunlar After Effects-lə işləmədən sonra, məsələn, After Effects olsun, digər montaj proqramları olsun və s. proqramları olsun, bunlarla işləmədən sonra belə effektlər əldə etmək mümkündür. Mən özüm bir neçə effektlə istifadə edirəm, yalnız bu dərəcədə böyük olmur, yəni kiçik-kiçik videolarda effektlə istifadə edirəm. Gördüyünüz kimi green screen bu işə yarayır əsasən. Yəni demək olar ki, yəni müasir günümüzdəki videoların çoxu bu tərz çəkilir. Yəni günümüzdəki videoların demək olar ki, çoxu, yəni 90% dediyim kimi effektsiz çəkilir. Hamısı effektlə çəkilir. Green screen məsələn gördüyünüz kimi gördüyümüz görüntülərdən çoxu nə təqdim sizlərim? Yaşılla mavidir. Nə üçün yaşılla mavidir soruşanlar ola bilər? Çünki insan dərisində, çünki oynayanlar insandır deyə, insan dərisində yaşılla mavi rəng yoxdur və bunu videodan olsun, şəkildən olsun silmək çox asan. Buna görə də mavi rəng yaşılla istifadə olunur, bu rəng olmaqla səbəbi budur. Bunlar istifadə, hansı proqramlarla istifadə edirlər? Bunlar demək olar ki, bütün format proqramlarında istifadə, yəni mümkündür green screen eləmək, ancaq keyfiyyətli olmur. Ən yaxşı keyfiyyətli olanlar Adobe Premiere-də yaxşı eləmək olar, bir də Adobe After Effects bu şey bunun ən yüksək səviyyəsidir. Gördüyümüz görüntülərdən anlayırıq ki, məsəl üçün Robocop-dur, insan olsun, ya da nə olsun, maşın olsun, nə. Bunların elə bir çəkilməyəcək, yəni məsəl üçün fantastik kinolar olsun, macera kinolar olsun, bunlar çəkilməyəcək dərəcədə mümkün olmayan şeyləri green screen vasitəsilə edir. Məsəl üçün, kiminsə hansısa bir aktyorun yüksəkdə qorxur, məsəl üçün deyirəm. Aşağıda çəkilir green screen vasitəsilə həm hissəni, bölməni, hündür bir binanın hissəsində green screen vasitəsilə yerləşdirir. Məsəl üçün, bunu belə bu formada işlətmək mümkündür. Videomuzda da gördüyünüz kimi, biraz ötürək qabağa, gördüyünüz kimi bunu demək istəyirəm. Məsəl üçün, gördüyünüz kimi World War Z, gördüyünüz kimi tünel kimi yerdir. Bu tünel kimi yeri də, məsəl üçün, AutoCAD olsun, Cinema 4D, 14, 15, hansısa bir proqram olsun, onlar vasitəsilə düzəldə, dediyim kimi, belə istifadə olunur. Dediyim kimi, bunun üçündə green screen. İndi isə gəlin, bir neçə green screen videoları hazırlamaq üçün sizləri mən göstərim. Gördüyünüz kimi proqramı açdım, Wondershare Filmora istifadə edirəm mən. Bu proqram vasitəsilə mən green screen edirəm, ancaq dediyim kimi o tərz yaxşı green screen-lər əldə etmək bu proqramlarla haradasa imkansızdır. Nə isə, uzatmadan bir neçə green screen götürmüşdüm internetdən, bunlara baxaq. Bunları da baxıram, yadına düşsə green screenlərin, yəni həmin green screen olan YouTube sayfələrinin linklərini açıqlama hissəsinə qoyaram, oradan baxmaq istəyirsəniz baxarsınız. Məsəl üçün, gördüyünüz kimi şəkildir, stolun üstündə də gedir və içərisində video var. Bu əslində bu formadadır.
Ancaq bunu biraz after effect olsun, nə bilim, avsə montaj proqramlarından istifadə edərək dəyişdirilir. Bu formada da, bu formada istifadə olunur daha doğrusu. Bunu gördüyünüz kimi hərəkət effektini bu VanderShare filmi orada vermək səhətində, yəni vermək mümkün deyil. Olur, amma uzun çəkir. Ancaq Adobe After Effects-də belə bir yaxşı cəhət var ki, hərəkət etdirici var. Məsələn, videonun bir nöqtəsindən hərəkət etdiricini qoyursan, həmin üzərinə yerləşdirdiyin videoda həmin hərəkət etdirici vasitəsilə hərəkət edir. Məsələn, aşağı sürüşürsə, bu da aşağı sürüşür, sağa gəlirsə, bu da sağa gəlir və s. kimi hərəkət edir. Yəni, bunu bu proqramla hazırlamaq çətindir. Buna görə bundan istifadə olunmur burada. Burada sonra, məsələn, burada mən sizə yüngül bir dənə green screen, yüngül dediyim, asan bir dənə green screen göstərim. Məsələn, gördüyünüz kimi, baxaq nədir? Gördüyünüz kimi, burada fırlanım. Bunu videolarda istifadə etmişəm mən bir nəsələ. Arxa hissəsində bir dənə şəkil qoyaq. Fərz edək ki, bu videodur. Fərz edək ki, bu videodur. Arxa hissədədir. Mən bunu qabağa alım. Aha. Gördüyünüz kimi, belədir. Bunu belə biraz sürüşdürürəm aşağı. Bayacılaşdırıram və s. belə edirəm ki, videonun burasında qalsın və fırlanı dursun. Aha. Amma gördüyünüz kimi yaxşıdır və belə pis görürsən. Arxadakı fərz edək ki, videoda belə gedir. Arxadakı videoda bu da belə fırlandırır. Amma gördüyünüz kimi pis görürsən. Nə qayırıq? Green screen-i. Üstünə gəlirik, burada green screen deyirik. Bu özü bunu həll etdi. Gördüyünüz kimi heç nə yox. Sərbət. Qaşı təmizləri. Bu green screen budur. Bir neçə film effekti göstərməsəm ürəyim partlayır. Elementə gələrəm, həmin bu istifadə edəm, VanderShare filmi oranında. Linkini, saytının linkini açıqlama hissəsində qoyarım. Oradan da əldə etməyi unutmazsanız, sevinərəm. Bu da çox əla proqramdır. Bunun da videosunu bir neçə gün sonra bəlkə atarım, yükləyəm, işləmə videosunu atarım. Buradan baxmağı unutmazsanız, sevinərəm. Nəysə, bunda bir neçə effekt var. Blockbuster effekt deyirlər. Məsəl üçün, bunu alıram, atıram bura. Məsəl üçün, gördüyünüz kimi ölçüsünü böyüdürəm və ya, məsəl üçün, bunu biraz press point yaparaq, biraz böyüdək ölçüsü. Məsəl üçün, bircə dəqiqə bunu biraz qabaq ataq. Məsəl üçün, gördüyünüz kimi partlayış effekti. Mənim ən çox xoşuma gedən effekt, məsəl üçün, burada blockbusterları, dediyim kimi, pulludur. Bunlar da yükləmək biraz problemdir. Amma videolarda da çox istifadə olunur bunlardan, çox istifadə edirdim mən. Məsəl üçün, baxaq. Gördüyünüz kimi heç nə yox. Bircə dəqiqə. Səni biraz bacılaşdıraq. Səni biraz gətirək buraya. Gördüyünüz kimi. Görün, bu nədir? Heç nə yoxdur. Heç nə yoxdur. Gördüyünüz kimi yer yaralır. Bunun bir dənə renderlayaq. Ataq. Baxaq, görün, nədir? Bunu deyib videomuzu yekunlaşdıraq. Aha. Export deyək. Buradan MP4. 4 MB. Aha, Instagram. Bu ekranı açsın bunu. Aha. Biz də buradan axtarıb tapaq onu. Buradan masa üstü. Nə adı nə idi? Instagram green screen. Bircə dəqiqə. Ctrl R deyək şimdi Instagram green screen. Baxaq görək nə tür var. Instagram. Məsəl üçün o effekti səhv yadımda dördürsə. Bir dənə futbol o sevay deyə nəsəliyim. Filmə. Məsəl üçün baxaq videoya əvvəldən. Gördüyünüz kimi. Bax, qəşək də oldu. Gördüyünüz kimi yol dağıldı elə bir. Bu istifadə etmək olur. Dediyim kimi bir çox effekt var blockbusterda. Bundan istifadə etmək olur. Çox asanlı və keyfiyyətli sonuçlar da əldə edilmək mümkündür. Dediyim kimi dostlar, bugün sizlərə green screen haqqında danışdım. Green screen nə idi? Nə üçün istifadə olunur? Harada istifadə olunur? Necə istifadə olunur? Və s. kimi suallara cavab verdim. Dediyim kimi, bu videonu bəyəndiysəniz, videoma like atıraq və kanala abunaraq mənə dəstək olmağı unutmazsanız sevinirəm və açıqlama hissəsində mənim Instagramla yanaşı digər sosial media hesablarında linkləri var. Orada da mənə takip etməyi unutmazsanız sevinirəm deyirəm və sağ olun, sağ olun. Gəlin görüşənək.